daha və biz münasibət və ailə daxilində olan rəftərdən danışırıq Kosar xanımla birlikdə. Buyurun Kosar xanım. Həqiqət qalmışdı. Bəli, həssas edir. nöqtələrə toxunuruq Zeynəb xanım. Həqiqətən də cəmiyyətin xanımların dirmək olar ki, yaralı nöqtələridir bu. Bəli. Amma ə, düşünürəm ki, Zeynəb xanım, artıq zamanı gəlib ki, cəmiyyətimizdə həqiqətən də ə, islami bir ailə nümunələri və mədəniyyəti formalaşsın ə nəyə görə? Çünki axir zaman deyilən bir dövrdəyik və axir zamanın belə deyək, ən yaralı nöqtələrindən olan bir mövzudur ki bu. Şeytanın hədəfə aldığı ən əsas sənğər məhz ailə sənğəridir. Bu ailə sənğəri nəyə görə əhəmiyyətlidir ki, şeytan bunu öz nəzarəti altına almaq istəyir və ailələrin dağılmasını istəyir və hətta hədislərdə də var ki, ər və arvad bir-biri ilə dalaşdıqları zaman şeytan və onun dəstəsindən olan şeytancaqazlar, belə deyək, iblislər onun evin hər küncündə oturub, əl çalarlar, alqışlayarlar və sevincini büruzə bir verərlər bir-birlərinə. Ki təşviq edərlər ki, onlar bir-birinə daha ağır sözlər desin. Bu kimi hədislərdən elə bilirəm ki, xəbərdar olmaq lazımdır ki, insan öz əməllərini nəzarət edə bilsin. Və belə deyim ki, Zeynəb xanım, bu səngər niyə əhəmiylidir? Çünki bu səngərdə insan yetişdirilir. Çünki bu səngər əgər möhkəm olsa, bu ailə səngəri möhkəm olsa, burada yaxşı ibadət edən bəndələr olacaq. Burada Allahın dinini icra edən, yaşayan və yaşadan bəndələr olacaq. Allahın sevdiği və bəyəndiyi hər işdən də şeytan bizardır. Bu yuzdən də ən son dövrlərdəki, zühura yaxın dövrlərdə, axir zaman dövründə ümumən şeytanın ən əsas hədəfi aldığı məkan, ən müqəddəs olan məkan da Allahın nəzərində bu da ailə məkanıdır. Yəni bir ailədir, bir evin daxilidir ki, bu çox önəmli bir məsələdir. Bu zənda bu ailənin daxilində hər şey islah olsa, səmimi münasibətlər qurulsa, gözəl rəftar olunsa bir-biri ilə, Allahın bəyəndiyi və sevdiyi İmam zamanının da qəlbi bu ailələrdən razı olar, nəzəri çoxalar. Və cəmiyyətdə İslam mədəniyyəti daha gözəl şəkildə öz əksini tapar. Hansı sözlər bəylər tərəfindən istifadə olunur? Bir neçə nümunələri əlbəttə seçmişəm və bu ailə məsləhətçilərinin tövsiyələri sırasındadır ki, onlar da İslami göstərişlərdən çıxarılıb. Və hədisləri var hamısının Zeynəb xanım, elhamdülillah, əl əlimizdə elə bir mövzu yoxdur ki, o barədə hədis olmasın. Mütləq və mütləq hədislər buyurulubdur. Əhlibeyt bizə yaşamağın tərzinə, danışmağın tərzinə, düşünməyin tərzinə belə Şükür Allah öyrədir. Sadəcə istifadə etmək üçün məharət lazımdır. Bunlar psixologiyada zəhərli sözlər hesab olunur. Zəhərli sözlər, hansı ki qadını məhv edir. Birinci söz bundan ibarətdir ki, xanımın bişirdiyi xörəyə münasibətdə işlənən sözlər, nisbətən işlənən sözlər. Bir bəy ola bilər ki, həyat yoldaşının o qədər yüksək bir istedadı yoxdur və yaxud kəsb etdiyi, öyrəndiyi bir, məsələn, mətbəx qabiliyyəti yoxdur. Çox ö, diqqət yetirməlidir bu yerdə. Məsələn, xörəyi ya duzdu olub, ya onun ə, öz ailəsinə nisbətdə, anasının bişirdiyi xörəklərə nisbətdə daha zəyifdir həyat yoldaşı. Nə etmək lazımdı? Çox ehtiyatla davranmaq lazımdı. Bu yerdə bəzən bəyələr belə bir sözlər işlədirlər ki, məsələn xanıma zarafatyana deyirlər ki, sənin xörəklərin mənə əskerrliyi xatırladır. Məsələn. Hı -hı. Yəni o bilirik ki, ə, necə deyirlər, bu ə, bəylərin arasında olan məşhur bir sözdür ki, hansısa bir xörəyi bəyənməyəndə onu əskerrlikdə yedikləri xörəyə bənzədirlər ki, dadsız, duzsuz, yəni ə, necə gəldi bir xörəy idi. Bu kimi sözlərdən qətiyyət və... Bəzən də başqalarını, başqa xanımları, anasınımı deyim, başqa bir qohumları ilə olan bir xanımları nümunə gətirirlər ki, onların imelləri daha dadlıdır. Bəli. Zeynəb xanım, bu nöqtə var, zehnimdə idi. Sadəcə biz bunu müqayisə bəhsində də çox misal gətirmişik, amma elə bilərəm ki, bu başda da dediyim misal Hı. ki var. Məsələn, xanıma deyir ki, sən işləri çatdırıb durub kömək etməyə əvəzinə və yaxud ona ruhiyyə verməyə əvəzinə, ona dəstək olmaq əvəzinə, məsələn, deyir ki, sənə köməkçi lazımdı. Artıq sənə köməkçi lazımdı ki, mən bəlkə sənə başqa bir köməkçi gətirəm. Nəzərində də, yəni bunu tutur ki, Zarafat yana bunu tutur ki, ikinci bir xanım lazımdı ki, artıq sən çatdıra bilmirsən. Amma bu həqiqətən də düzgün olmayan bir ləf və sözdür və bunun kimi timsalda da başqa sözlər var ki, hansı ki onlar cəmiyyətdə və ailələrdə çox işlənir, çox ixtilafa və münaqişələrə səbəb olur. Amma problem kimi görsənmir insanlara. Bəydir ki, burada nə var ki, çünki bəylərin yəni düşüncə və təfəkkürü başqa cürdü, amma xanımlar da başqa cürdü. Yaranışçıları fərəlidir ümumiyyətlə bu iki cinsiyyətin. Ə ikisi də insan olsa da, cinsiyyətin yaralışları fərqlidir. Hətta biz görürük ki, bunu məsələn peyğəmbərlərin həyatında da biz bunu görürük ki, Allah Taala İbrahim əleyhissalamə Saradan övlad vermir. Övlad vermir. Yəni yaşlı vaxtlarında bilirik ki, uşaq dünyaya gətirir. Və bunun bunun əvəzində, yəni İbrahim peyğəmbərə, yəni Həcar adında bir xanım nəsib edir. İkinci bir xanım nəsib edir ki, ondan İsmayıl peyğəmbər dünyaya gəlir. Və Allah Taala Sara'nı qorumaq üçün və başqa hikmətləri var əlbəttə ki burada yəni Məkkənin özünün də öz hadisəsi var ki, orada Kəbə evinə görə bir yurd salınmalı idi. Bunlar hamısı tarixdə Hı -hı. və təfsirdə qeyd olunub, amma bir nöqtədə qeyd olunub ki, təfsirlərdə Sara'nın əziyyət çəkməməsi üçün Allah təala deyir ki, Sara artıq əziyyət olur, yəni Ə, sən hacəri və öz dünyaya gəlmiş, yeni dünyaya gəlmiş övladını uzaq bir yerə aparqoy ki, sara, sara ə, ə, əziyyət çəkməsin. Yəni Allah təala qadının ruhiyyəsini, zərafətini, bütün bu şeyi nəzərə alır, yəni peyğəmbərin həyatında. Halbuki onların yəni təqvalları da var idi, bilirdi peyğəmbər xanım odu, zərfiyyətləri də var idi, amma bu buna baxmayaraq yenə də Allah öz bəndəsini tanıyır və bilir. Və belə deyilir ki, İslamda Allah Taala icazə versin ki, bəy hər nəcür istəyir danışsın. Bəli, hədislərdə gəlib ki, öz ə, həyat yoldaşının üzərinə qışqıraraq yüksək səslə danışan xanımlar, müxtəlif vasitələr gəlib ki, vasitələrlə, əqrəblərlə və yaxud hansısa bir şeylərlə əzab olunacaqlar. Bunlar haqqında hədis var. Amma digər yerdə də bəy barəsində də hədislər var kifayət qədər ki, yəni bəy də öz danışığına diqqət etdirməlidir. İslam elə bir dindir ki, mütədidillik və ədalət dinidir. İslamda çox dəqiq hər bir şey yerində qeyd olunub. Sadəcə insanların sui-istifadələri nəticəsində və düzgün çıxarış etməmələri, düzgün çatdırmamaları nəticəsində belə olur ki, insanlar İslamı düzgün başa düşmürlər, düzgün qavramırlar amma həqiqətdə qadının ruhiyyəsini gözləyən, qadının ə, belə dəyə ki, zərər görməməsini düşünən ə, bir dindir ki, hər bir şey incəliyi ilə qeyd olunub. Və eləcə də ə, yəni xanıma bu sözləri işlətmək bəy tərəfindən qabalıq və kobudluq tünd danışıq qismindən hesab olunur və yaxud ə, pis danışıq qismindən hesab olunur ki. Bilirik ki, əxlaqi nöqtələrin sırasında pis danışıq ə, dil ilə sancmaq deyilən bir bəd əxlaq var ki, pis rəzil sifət var ki, bu səbəb olur ki, ailələr dağılsın. İnandırım sizi Zeynəb xanım, hətta bir-birini çox böyük bir məhəbbətlə sevən ailələrdə belə düzgün olmayan danışıqlarda ayrılığa gətirib çıxarır ki, artıq qadın öz övladlarını götürür, çıxır, baş alır, çıxır, gedir ki, bu da düzgün deyil, söz yox, amma bəzən bu danışıq, yəni bu həddə qədər gətirib çıxarır insanları. Bunun əvəzində ə, məsələn başqa cür müsbət sözlərdən istifadə etmək lazımdır. Əvvəla təşəkkür lazımdır ki, bir xanım çox böyük bir zəhmətlə ə, hansısa bir xörəyi bişirir, gətirir. Əlbəttə biz Dimrey xanımlara ki, ə, siz intizarınız olsun ki, bəy sizə həddindən artıq dursun təşəkkür eləsin. Xanım Fatime Zəhranın öz sadə həyatına baxanda görürük ki, xanım Fatime Zəhra Peyğəmbər qızı olmasına baxmayaraq bütün bu işlər ki, bəzən biz onları özümüz üçün eyb və noksan bilirik, evində bunu görürdü. Yəni evdarlığı edirdi. Bu xanımın öz ruhiyyəsi üçün çox yaxşı idi. Yəni qadının yeməyinə nisbətdə, bişirdiyi xörəyə nisbətdə bucür nalayiq zarafat qismindən hesab etdikləri sözü gərək işnətməsinlər. İkinci sözlər Xanım bəzən olur ailədə bir problem olur. Hansısa bir çatışmayan cəhət olur və yaxud arada narazılıqlar olur. Xanım istəyir ki, bu məsələni həll etsin və bəyə təklif edir ki, gəl oturaq danışaq. Bəylər bəzən əksər halda bu sözü işlədirlər ki, nə qədər bu mövzuda danışmaq oları bəsdir daha. Belə demək, qəti sürətdə qadağandır ailədə. Xanımın danışmağa ehtiyacı var. Və ailədə hər hansı bir şeyi həll etmək üçün həqiqətən də danışıq çox əhəmilidir. Və iki şəxs əyləşib, məhs bu Allahın bizə verdiyi dil və danışıq və söz nemətindən istifadə edib həll etməyə çalışmalıdır. Ola bilsin ki, keçən dəfə gözə çarpmayan hansısa nöqtələr olub. Bu dəfə təcrübə toplamışıq. Bu dəfə danışmaq daha səmərəli olacaq. Bu yüzdən də bu kimi sözləri işlətmək ailədə qəti qadağandır. Bəzən üçüncü qadağan olmuş kəlmələrdən danışmaq istəyirəm ki, bəzən ailədə Məsələn, qadınlar hər hansı bir sözü danışanda, hər hansı bir fikri deyəndə bəy istəyir ki, öz kişiliyini sübut etsin evdə və qadını qadını öz yerində otuzdurmaq üçün ona qayıdıb belə bir sözlərdən istifadə edir ki, sən kişi olsaydın nə edərdin, evin xərcin çəkisədin nə edərdin? Görə eləsən qadınsan eləsən, əlində bu qədər bir şey yoxdur. Sən kişi olsaydın nə edərdin? bu sualla qarşı tərəfi istəyir ki, aşağılasın ki, yəni sən öz həddini və yerini bil. Hı -hı. Bu kimi sözlər ailədə qəti sürətdə ədəbsizlik hesab olunur və qadağandır və xanımə nisbətdə bu cür sözləri işlətmək olmaz. 4-cü budur ki, xanım hər hansı bir nöqsanı var, hər hansı bir ə, belə deyək ki, əxlaqi cəhətdən çatışmayan bir nəyisə var. Bu yerdə bəyin bəzi sözləri olur ki, xanımın qəlbini çox pis şəkildə qırır. Halbuki biz bilirik ki, insan əgər insandsa, məsum deyilsə, məs o insanın xətaları da olacaq. Evlənməyin hədəflərindən əsaslısı budur ki, bir-birinə xətaları kömək etsinlər ki, düzəltsinlər, yaxşı ə, tərəfə çeksinlər, bir-birinin əllərindən tutsunlar. Bunun üçün kifayət qədər hədislər də var cəma, məsələn belə bir sözlər işlədilər ki, cəmaatın da arvadı var, bizim də arvadımız var da. Ya məsələn ola bilsin ki, bəyin paltarı haçansə ütüsüz olsun. İstəyir ki, desin ki, mənim paltarım yerində və ütüsüz olsun, ütüsüz olmasın, ütülü olsun həmişə. Dir cəmaatın da arvadı var, bizim də arvadımız var da. Yəni cəmaatın arvadı onu necə yola salır, bizim yoldaşımız necə davranır. Yəni bu kimi sözlər daha çox münöqaşə yaratmağa səbəb olur. Biz bu günə qədər yəni daha çox xanimlərdən danışmışıq. İndi həmişəki daha çox yox Zeynəb xanım deyirdim ki, illərdir artıq xanımların vəzifələrindən danışırıq. Həy. Amma yəni bəzən hətta canlı verilişdə də şahidi oluruq ki, izləyənlər sırasında bəylər də var. Və bu bəylər ola bilsin ki, hamısı xanım sözü qəbul etməyən yox, bəziləri elə olsun ki, həqiqətən də öz islahı üçün çalışmağa addım atsın. Ola bilsin ki, bu cür məharətləri öyrədən bir kurslar, bir məkanlar, bir yerlər yoxdur. Bizim ilahiyyatçı kimi vəzifəmiz budur ki, ümumiyyətlə tək tərəfli yox, iki tərəfli çalışaq və işləyək və bəylərə də ə, bəzi nöqtələri çatdıraq və xanımlara da ki, öz ailələrini möhkəmləndirə bilsinlər. İnşallah. Və bu kimi sözlərdən istifadə etməyə qəti sürətdə qadağandır. Bunun başqa bir yolu var ki, rica edə bilər bəy, xahiş edə bilər ki, belə olmasın. Xahiş e, edirəm. Bəli, paltarlar. Bəli, xahiş edirəm. Üçün. Əgər ə, böyük alimlərdən biz görürük ki, alimlərin həyat yoldaşları danışılır, hansı ki onlar böyük məsələn ə, ideologiyaların sahibləri olublar, müctehid olublar, filosof olublar, arif olublar. Həyatlarını mütaliə etdiyimiz el zaman görürük ki, orada ə, xanımlar qeyd edir ki, yəni bu şəxsiyyətlərin xanımları ömrümün sonuna qədər həyat yoldaşım məndən bir stəkan çayı belə birbaşa istəmədi. Dolayı yolla dedi ki, mənə kimsə çay verə bilərmi? sual ilə. Və yaxud heç vaxt qeyd edilər ki, bizə əmr olunmadı ki, sən bu işi gör mütləq. Yəni e, bunun İslamda həqiqətən də ədəb qaydaları var. Bunun ən bariz nümunələri Əhli Beyt və Əhli Beytdən sonra da Əhli Beytin yolu ilə gedən bizim Allah övlüyləri olan alimlərimizdir, müctəhidlərimizdir ki, onların həyatından öyrənə bilərik. Bəli, Kosaxan, təşəkkür eləyirəm. Təsirler olsun. Bəli, verişimizin sonu yetişdi. Mövzumuz da yarım qaldı. Bəli. İnşallah bəli. Allahın izniylə gələn verişimizdə davam edəcəyik. Davam edərik. edərik.